Ulyanovsk, Rusiyanın dünyanın hər bir ölkəsində uşaq bağçalarına, parklara, məktəblərə fikir verən bu hakimiyyət, baxın, şəkilləri burada olmalıdır. Onlar özlərini necə rəva bilirlər ki, bu cür sınıq sökük məktəbdə bunların belə şəkilləri olsun. Bu görüntüləri bizə kanalımızın izləyicilərindən biri göndərib. Videonunda göründüyü kimi Sabirabad rayonunun Türkiyədə kəndi məktəbi qəzalı vəziyyətdədir. Şəhid Ramin Məmmədovun adını daşıyan məktəb Sovet dövründə tikilmiş məktəbdə. Hər il məktəb tikintisi üçün milyonlarla manat ayrılan məbləğdən illərdir bu məktəbə heç nə çatmır. Bura Sabirabad rayonunun Türkiyədə kəndinin məktəbidir. Özü də şəhid adı daşıyır Ramin Məmmədov adına. Deməli, bu iki korpusdan ibarətdir. Birinci korpus 1972-ci ildə təhvil verilib. İkinci korpus 1985-ci ildə. Məktəb çox bərbad vəziyyətdədir. Bax, görünən bu bina məktəbin güya kitabxanasıdır. Bu əsas korpus, bu da ikinci korpus. Deməli, neçə illərdir ki, məktəb kollektivi, kənd cəmaatı bu məktəbin tikilməsi üçün bütün aidiyyət orqanlara məlumat veriblər. Lakin heç bir tədbir görülmür. Məktəbdə heç bir tədris üçün şərait yoxdur. Nə maddi texniki bazası bir kənara qoyaq. Qışda isitmə sistemi yoxdur. Yayda da ilançıyan əlindən, itbir əlindən məktəbə gəlmək olmur. Ona görə də valideynlər bu məktəbdə öz uşaqlarına gəlməsinə etiraz olaraq rayon mərkəzinə göndərirlər uşaqları, yəni taksi tuturlar. Bir məktəbin şagirdi qədər rayon məktəbinə uşaq göndərirlər. Əsas korpusun koridorudur. Baxın, hansı vəziyyətdədir məktəb. Sınıf otaqlarının bir ikisini göstərəcəm. Bura güya riyaziyyat otağıdır. Bura riyaziyyat otağıdır. Lövhə təzə olsa da, baxın, qışdan qalma neft sobası. Baxın, 21-ci əsrdə yaşayırıq güya. Ölkəmizin inkişafı analog inkişaf edir. Ancaq hökumətimiz, hakimiyyətimiz gedir Ulyanovskda, Rusiyanın müxtəlif şəhərlərində, dünyanın hər yerində uşaq bağçaları, istirahat mərkəzləri, parklar salır. Ancaq bu bizim yazıq məktəb bu gündədir. Burada ikinci korpusun koridorudur. İndi buradan da bir sinif sizə göstərəcəm. Deməli, baxmayaraq ki, neçə illərdir kənd cəmaatı, məktəb kollektivi lazımı yerlərə şikayət, rəsmi, şifahi şikayətlərinə baxmayaraq bu məktəbə baxan yoxdur. Keçən il tədris ili başlamamışdan, deməli, bəzi valideynlər oldu ki, şagirdləri məktəbə buraxmamaq istədilər. Dedilər ki, tədris ili başlamamışdan məktəb tikilməlidir, sonra biz uşaqlarımızı göndərəcəyik. Thank you.